evi nəğd 34.500. Kredit falan deyil ha. Nəğd 34.500-ə nə podvaldır, nə axırıncı mərtəbədir. 5-in içi. Nəğd 34.500 verdin, evə köçdün, yaşadın. Bax, qapı buradadır. Evin qapısını açdın, girdin. Əşyalı. Hamını salamlayıram xanımlar və cənablar. Bugünkü də bilirsiniz ki, bu qiymətə bina evi olmur. Kim istəsə hazır alıb kirayə verə bilər. Mətbəx nə varsa evin içində qalır. Sanuzel. Sənə sanuzel çəkmədik deyəsən. Burada isə burada bir dənə səliqəli bir otağımız. Yenə deyirəm, 35 kvadrat, 35 kvadrat, cəmi cümlətən 34.5. Bax deyirəm, evimiz yerləşir Masazırın Kurqunda, Arazın düz arxasında. 5 mərtəbənin 3-cü mərtəbəsi. Qazı, işığı, suyu hamısı qayda qaydasında. Bütöv gördüyümüz əşyalarla birlikdə evimizin nəqd qiyməti 34.5. Onu da vurğulayıram ki, Masazırda həyət, bina fərq eləmir. Kimin satışda evi varsa tələssin, tez bir zamanda həll eləmək. Vaxta qədər havalar istidir. Sağ olun, var olun.